Herkesten xahişimiz budur ki, xəbərə keçməmişdən öncə videonu like edin və videonu izləyərək fikirlərinizi bildirin. Günün ən son xəbərlərini izləmək üçün kanala abunə olun və bildiriş zingrovunu aktiv edin. Herkese öncədən təşəkkürümüzü bildiririk. Ermənistan Silahlı Qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində iri çaplı pulemyotlardan və snayper tüfənglərindən də istifadə etməklə sutka ərzində atəşkəs rejimini 34 dəfə pozub. Müdafiə Nazirliyindən Oxu24 kama verilən xəbərə görə Ermənistan Respublikası Verd rayonunun Masiskif və Çinarı kəndlərində yerləşən mövqelərdən Tovuz rayonunun Ağdam və Köxanəbi kəndlərində yerləşən mövqelərimiz atəşə tutulub. Tərtər rayonunun işğal altında olan Göyərx, Çiləbürt, Ağdam rayonunun Yusifcanlı, Füzuli rayonunun Qaraxanbəyli, Aşağı Seyid Əhmədli, Horadiz kəndləri yaxınlığında, həmçinin Tərtər və Xocavənd rayonları ərazisindəki atsız yüksəkliklərdə yerləşən mövqelərdən də ordumuzun mövqeləri atəşə tutulub. PKK terrorçuları Dağlıq Qarabağda yerləşdirilirsə, Türkiyənin tam ixtiyarı çatır ki, Azərbaycan ordusu ilə birgə sözü gedən istiqamətdə müəyyən hücum əməliyyatları həyata keçirsin. Bu sözləri Sferə Az açıqlamasında Ermənistanın işğal etdiyi Dağlıq Qarabağda Livan ermənilərini yerləşdirməsinin ardınca PKK terrorçularının da nəzarətdən kənar qalmış bu ərazilərə göndərildiyi barədə informasiyalara münasibət bildirərkən Atlas Araşdırmalar Mərkəzinin rəhbəri Elxan Şahinoğlu deyib. Onun fikrincə, İrəvanın PKK terrorçularına qucaq açması tamamilə gözlənləndi. PKK terrorçularının işğal olunmuş Azərbaycan torpaqlarında yerləşdirildiyi barədə informasiyalar həqiqəti əks etdirir. İllər uzun PKK ilə erməni terrorçu Asala təşkilatı arasında ittifak olub. Onlar uzun illərdən bəri əməkdaşlıq edib. Livandakı bazalarda birgə təlimlər keçiblər. Digər tərəfdən hazırda Suriya və İraqda PKK-nın vəziyyəti ağırlaşıb. Türkiyə ordusu PKK qüvvələrinə sarsıdıcı zərbələr endirib. Belə vəziyyətdə mümkündür ki, PKK terrorçularının bir hissəsi öz düşüncələrinə görə daha təhlükəsiz yerə köçürülməsini istəyə bilər. Onların düşüncəsinə görə indiki vəziyyətdə təhlükəsiz yer məhz Azərbaycanın işğal altındakı rayonları ola bilər. Bununla həm Ermənistana dəstək vermiş olur, həm də bir növ özlərini Türkiyə ordusunun hücumlarından qorumuş olurlar. Bu prosesin başlanması mümkündür. Həm söhbətimizə görə Azərbaycan məsələni yenidən beynəlxalq təşkilatlar qarşısında qaldıra bilər. Amma bununla belə Şahinoğlu bu diplomatik addımın ciddi reaksiya doğuracağını zənn etmir. Necə ki, Livandan ermənilərin işğal olunmuş torpaqlarımıza köçürüldüyü barədə məsələ qaldırsaq da, beynəlxalq qurumlar tərəfindən heç bir ciddi reaksiyanın şahidi olmadı. Ekspertin fikrincə, belə olan halda Azərbaycan Türkiyə ilə hərbi ittifaqı daha da genişləndirməlidir. Belə də işğal olunmuş torpaqları terrorçulardan təmizləmək üçün qardaş ölkə ilə birgə hərbi əməliyyatlara da başlaya bilərik. PKK terrorçuları Dağlıq Qarabağda yerləşdirilirsə, Türkiyənin tam ixtiyarı çatır ki, Azərbaycan ordusu ilə birgə sözü gedən istiqamətdə müəyyən hücum əməliyyatları həyata keçirsin. Bunun başqa alternativini görmürəm. PKK terrorçuları Dağlıq Qarabağda yerləşməklə həm burada ermənilərə təlimlər keçəcək, həm də erməniləri qorumağa Azərbaycana qarşı təxribatlar həyata keçirməyə çalışacaqlar. Belə olan halda Türkiyə-Azərbaycan hərbi birliyinin birgə hərbi əməliyyatlara başlamalarının qarşısını heç nə ala bilməz. Bu 2016-cı ilin aprel döyüşlərində Ermənistan Silahlı Qüvvələrinin darmadağın olmasının səbəblərinin araşdırılması üçün yaradılmış Ermənistan Milli Məclisinin istintaq qrupunun işi yekunlaşmaq üzrədir. Hərbi fiyaskanın əsas qəhrəmanı roluna böyük ehtimalla Ermənistan Silahlı Qüvvələrinin sabiq qərargah rəisi general-polkovnik Yuri Xaçaturov təyin olunacaq. Mediapost xəbər verir ki, 2016-cı ilin aprel ayında baş vermiş silahlı toqquşmaların səbəblərini araşdıran istintaq qrupu öz bir illik fəaliyyətinin və tədqiqatların nəticələrini yaxın vaxtlarda açıqlayacaq. Komissiya üzvlərinin rəyinə görə aparılmış tədqiqatların nəticələrinə əsasən bir sıra cinayət işlərinin qaldırılacağı istisna edilmir. Ermənistan xəbər agentliklərinin məlumatına görə cinayət işi ilk növbədə Ermənistan silahlı qüvvələrinin sabiq qərargah rəisi general-polkovnik Yuri Xaçaturova qarşı qaldırılacaq. İstintaq qrupunun müəyyən etdiyi nəticələrdən biri də odur ki, həmin ərəfədə Moskvada keçirilmiş danışıqlar nəticəsində 4 günlük silahlı toqquşmanın dayandırılması üçün atəşkəs elan edilməsi haqqında yazılı sənəd və ya protokol aşkar edilməyib. Xaçaturova sıralanan digər cinayət onun Ermənistana qayıtmasından sonra Ali Baş Komandanlarına razılaşdırılmış sazişin nəticələrini məruz etməməsi və bu haqda rəsmi protokolun təqdim olunmamasıdır.
Görünür dövlət çevrilişi nəticəsində hakimiyyəti ələ almış Nikol Paşinyanın qara siyahısına düşmüş erməni general məhz hakimiyyət uğrunda aparılan siyasi represiyaların növbəti qurbanıdır. Ən gülməlisi isə odur ki, Xaçatrova qarşı səsləndirilən ittihamın formulirovkası belədir. Sən kiminə və nə haqda razılıq əldə etmirsən? Gülməlidir, deyilmi? İstənilən dövlətin silahlı qüvvələrinin vəzifəcə ikinci adamının güya dövlət rəhbərliyinin xəbəri olmadan hansısa addım atması təbii ki, ağla sığmazdır və belə hal mümkün deyil. Bizdən isə işğalçı ölkəyə həmişəki kimi məsələ. Heyvanlar aləmi haqqında televiziya verilişlərinə tez-tez baxın ki, təbiətin əsas qanunu olan təbii sağqalma instinktlərinin tələblərini biləsiniz. Çünki Ermənistanda hazırda baş verən siyasi proseslərin gedişatı da hakimiyyətdə ən güclü olanların qalacağına ehtimal etməyə əsas verir. Erməni siyasətçilər isə hakimiyyətdə qalmaq üçün hər yola əl atırlar, yalan, alçaqlıq, satqınlıq kimi hallar onlar üçün adi məsələlərdir. Xatırladaq ki, Mediapostun 15 sentyabr tarixində verdiyi Ermənistan siyasətçiləri bir-birlərinin yalanlarını ifşa etdilər başlıqlı yazıda 2016-cı ilin aprel döyüşlərində Ermənistan silahlı qüvvələrinin darmadağın olmasının səbəblərinin araşdırılması üçün yaradılmış Ermənistan Milli Məclisinin istintaq qrupunun sədri. Mənim addımım blokunun təmsilçi deputata Andranik Köçəryanın Ermənistanda fəaliyyət göstərən radiostansiyalardan birinə verdiyi müsahibə zamanı Ermənistanın maraqlarına cavab verməyən fikirlər səsləndirməsinin işğalçı ölkədə növbəti qalmaqala səbəb olduğu barədə məlumat verilib. Şəmkirdə yanğın baş verib. Oxu24.com-un məlumatına görə hadisə gecə saatlarında rayonun Zəyimcırdaxan kəndində qeydə alınıb. Kənd sakini Qəzənfər Rasimoğluna məxsus ot bağlaması naməlum şəraitdə yanıb. Hadisə barədə Fövqəladə Hallar Nazirliyinə məlumat verilib və Əraziyyə Nazirliyinin yanğın söndürən maşınları canlı qüvvəsi cəlb olunub. Yanğın zamanı ev sahibinə məxsus 150-dən artıq preslənmiş ot bağlaması yanıb. Qeyd edək ki, kənd sakinləri oxşar hadisənin Zəyimcırdaxan kəndində bir neçə gündür baş verdiyini bildiriblər. Onların sözlərinə görə naməlum şəxs və ya şəxslər gecələr ot taylarına evlərə ot vurur. Bu səbəbdən 2000 ev, 10000 əhalisi olan kənd sakinləri hamısı narahatlıq içindədir. Kəndin sakinləri yanğınların kim və ya kimlər tərəfindən törədilməsinin məlum olmadığını deyirlər. Artıq hadisələrlə bağlı hüquq mühafizə orqanlarına da məlumat verilib və bu istiqamətdə araşdırmalar aparılır. Ermənilərin yaxın şərqdən Azərbaycanın işğal olunmuş ərazilərinə köçürülməsi məsələsi separatçıların yeni başçısı Araik Arutyunyanın öz Twitter səhifəsində Livan ermənilərinin işğal olunmuş ərazilərə köçürülməsinə başlanması barədə elan verməsindən sonra artıq ciddi bir məsələyə çevrilib. Məqsəd Dağlıq Qarabağdakı demoqrafik vəziyyəti kökündən dəyişdirmək olan qarşı tərəfin bu addımı Azərbaycan üçün hərbi variantdan başqa heç bir həll üsulu qoymur. Və bu günlərdə Azərbaycan Prezident Administrasiyasının Beynəlxalq Əlaqələr Şöbəsinin müdiri Hikmət Hacıyev cəbhə bölgəsinə səfər edib. Yeni Sabah xəbər verir ki, Aynanın mövzuya dair suallarını Rusiyalı politoloq Qriqori Trofimçuk cavablandırıb. Ermənilər artıq Livandan gələn ilk köçkünlərin olduğu bir video yayıblar. Bu qərar nə qədər qanunidir və beynəlxalq qurumlar bu prosesin qarşısını necə ala bilər? Hər şeydən əvvəl bu mövzu vəziyyəti zondaş edir və belə bir planın reallaşdırılmasının nə dərəcədə mümkün olduğunu yoxlayır. Bundan sonra daha spesifik parametrlər müəyyən edilə bilər. Miqrantların sayı, məskunlaşdıqları ərazilər və s. Ancaq əvvəlcə beynəlxalq ictimaiyyətin beyninə bu məsələni özlərinə sərf edən formada yeritməyə çalışırlar. Əcnəbi həmvətənlərini çətin gündə qəbul etmək Yerevan tərəfindən bu bölgəni gücləndirmək üçün ən yaxşı seçim ola bilər, çünki onların gəlişi birbaşa Ermənistan vətəndaşı olan çağırışçılar üzərindəki yükü azaldacaq. Bu köçkünlərin qaçqınların adlandırılmasından asılı olmayaraq düşərgələri qoşunların təmas xəttində əlavə bir bufer ola bilər. Beynəlxalq qurumlar və müşahidəçilər hələlik test şəklində ötürülən bu məlumatdan heç də narahat görünmür. Avropanın baxışı isə belədir. Əslində, Suriya, Livan və digər qaynar nöqtələrdən insanların çıxması üçün yeni yerləşmə mərkəzləri tapılsa, ümumiyyətlə Avropa İttifaqı üçün də faydalı olardı. Çünki Türkiyə belə qaçqınların qəbulu problemi ilə bağlı getdikcə daha çox tələb irəli sürür. Buna görə də Ermənistanın nəzarəti altındakı ərazilər bu mənada yaxşı bir seçim kimi görünür. Bu mövzuda heç kim heç nəyi dayandırmayacaq, hər şey yalnız Yerevanın öz həmvətənlərinə kömək etmək istəyini bəyan edəcək təşəbbüsündən asılıdır.
Yaxşı Niyyah Ətin Minsk qrupunun həmsədrlərindən biri olan həmişə vəziyyəti gərginləşdirməməkdə maraqlı olduğunu bəyan edən Rusiya bu prosesə heç bir şəkildə müdaxilə etmir. Əgər belə bir proses kütləvi xarakter alarsa, nəzər olaraq Rusiya Federasiyasının ATƏT-in Minsk qrupundakı nümayəndəsindən bir açıqlama gözləmək olar. Lakin qaçqınlar Qarabağ ərazilərinə silahlılar adı altında köçmək fikrində deyillər, buna görə də belə bir köçürülmə xüsusən rəsmi səviyyədə qəzəb dalğasına səbəb ola bilməz. Hər halda problemin rezonans səviyyəsi Azərbaycandan asılıdır. Rəsmi Bakı bu məsələni sərt şəkildə həmsədrlər qarşısında qaldırırsa, o zaman hansısa inkişaf əldə edəcəyi ehtimal olunur. Ancaq müşahidəçilərdən, nəzarətçilərdən və bundan daha vacib mövzularda belə xüsusi bir reaksiya görmədik. 2 ildir danışıqlar prosesinin mahiyyətini dəyişdirən Nikol Paşinyanın Qarabağ tezislərindən sonra da onlar susdular. Beləliklə, qaçqınlarla bağlı situasiyada vəziyyət həmsədrlər üçün daha asanlaşır. ATƏT-in Minsk qrupu bu vəziyyətə hansısa şəkildə təsir göstərə bilərmi? Nəzəri cəhətdən əlbəttə edə bilər, çünki bu vəziyyət ATƏT-in Minsk qrupunun səlahiyyətinə aiddir və Qarabağ və ətrafındakı vəziyyətə təsir göstərir. Amma praktik olaraq yox. Bu qrup 2016-cı ilin aprel və 2020-ci il iyul aylarında baş verən mini müharibələrdən də aydın şəkildə göründüyü kimi müfəttiş rolunda yalnız rəsmi olaraq insidentləri siyahıya alır və praktik olaraq vəziyyətin həllinə təsir göstərmir. Bu qrup iki ölkənin orduları arasındakı toqquşmaları dayandıra bilmədi. Qaçqınlar məsələsi isə daha çox humanitar sahə ilə əlaqəli, yəni daha kiçik məsələ olduğundan ümumiyyətlə onun diqqətindən yan keçə bilər.